Tovuzun Dondarkuşlu kəndində olan Milli Məclisin deputatı Gənirə Paşayeva qolundan zədə alıb. Biqaz xəbər verir ki, deputatın qolu sarğı ilə bağlanılıb. Bu barədə sosial şəbəkədə yazan Gənirə Paşayeva bildirib. Ermənilər dinc insanları atəşə tuturlar. Kənddəydik, atdılar, başımızın üstündən keçdi. Elə bildim uşaqlara dəydi. Arxaya çevriləndə qolum da altımda qaldı. Belə bir pis düşmənlə üz-üzəyik. Koxanəbi kəndində evimizi vurublar. Bizim igidlər, oğlanlarımız düşməni vurmaq üçün canlarını fəda edirlər. Onların qarşısında baş əyirik.